Bismillahirrahmanirrahim. Herkes salamlayıram. Bugün yeni kelam mövzusunda Allah'ın varlığını ispatlayan argumentler hakkında söhbətimizi devam edəcək inşallah. Keçən söhbətlərdə biz bu mövzuda qeyd alınan və bu mövzuda deyilən argumentlər haqqında söhbət elədik və birinci argument və birinci dəlili başladıq. Dedik ki, birinci dəlil və birinci argument Allahın varlığını ispatlaya bilən argument ontoloji argumentdir və bu argument məxsusdur tarixdə, yəni bu argumentin əsas təsisçisi və sahibi Anselmdir. Və dedik ki, Canterbury Anselm və Anselmin bu argument haqqında olan dəlillərini biz qeyd elədik. Dedik iki cür Anselm bu argumenti bəyan edib. Həm Allahın varlığını bu argumentlə isbat edir və həm Allahın varlığının vacib və zəruri olmasını da bu argumentlə digər bir bəyanla isbatlayır. Əsas argumentin icmalı bundan ibarət idi ki, dedi ki, Anselmin sözü budur ki, yəni əgər Allah mükəmməl bir təsvir olunan mükəmməl bir varlıqdır, deməli mütləq və mütləq mövcud olmalıdır. Yəni bunu qısa olaraq formal məntiqə uyğun X-də göstərir, dedik X yəni təsviri mükəmməl, təsəvvürü, təsəvvürdə mükəmməl bir anlayış, mükəmməl bir varlıq. Əgər X X-dirsə, deməli mütləq mövcud olmalıdır və əgər mövcud olmasa, X X olmayacaq, halbuki X X-dir, deməli mövcud olmalıdır. Genişliyi ilə, bunun təfsilatı ilə biz keçən söhbətlərimizdə və keçən söhbətimizdə bunu bəyan elədik və zəruriliyini də göstərdik ki, Anselm deyirdi ki, yəni belə bir varlıq olmasa olmaz və əgər olmasa, yəni mütləq mövcudluğu zəruridir ki, əgər zəruri olmasa, mövcudluğu gərəkli olmasa, onda təsəvvürü kamil bir varlıq sayıla bilməz. Halbuki təsəvvürü kamil bir varlıqdır. Deməli, olmasa olmaz, olması zəruridir. Amma əsas məsələ təbii ki, o bu şah cümləsindədir. Anselmin ki, Allah elə bir varlıqdır ki, konkretdə Allah elə bir varlıqdır ki, ondan kamili təsəvvür oluna bilməz. Və çünki belədir, mövcud olmalıdır. Ki, mövcud olmasa, deməli, ondan kamili olacaq. Halbuki ondan kamili təsəvvür oluna bilməz. Deməli, mövcud olmalıdır. Bu, ontoloji dəlil budur. Ontoloji dəlilin mahiyyəti bundan ibarətdir. Və dedik ki, çox möhtəşəm formada Anselm tənzimləyir bu dəlili. Həm forması tamamilə məqsədə uyğundur, həm forması mükəmməldir, məntiqi forması mükəmməldir. Birbaşa, necə deyərlər, istisna formasından, şərti istisna formasından istifadə edir Anselm və şərti istisna forması
göstərdik ki, dörd qanundan ibarətdir və dörd qanunun ikisi məqsədə uyğundur. Və Anselmin də antoloji dəlil argumenti həmən iki məqsədə uyğun və iki həqiqətə uyğun olan forma əsasındadır. Bunu keçən dəfə göstərdik. Tarixdə dedi ki, bu dəlilə tənqidçilər az deyil, çox tənqidçilər var. Və irad və tənqidlər çoxdur və ciddi şəxsiyyətlərdən tənqidlər gəlir bu argumentə. Amma maraqlı məsələ budur, ciddi şəxslərdən tənqidlər gəlməsinə baxmayaraq, bu həmən şəxslərin tənqidləri də baxırıq ki, tamamilə məqsədə uyğun deyil. İndi biz görməliyik ki, həqiqətən bu dəlil, ümumiyyətlə Anselmin dəlili və argumenti həqiqətən doğru və düzgündür və tənqidlər yersizdir və ya doğru düzgün deyil, əsas tənqid nədən ibarətdir və olunan tənqidlərin problemi haradadır. Ki, birini biz keçən dəfə göstərdik Gonilonun tənqidi tarixdə məşhurdur. Ən birinci şəxs ki, bu argumentə tənqidlə yanaşıb, Xristiyan ilahiyyatçısı və kilsə ilahiyyatçısı böyük rahib Gonilondur və Gonilon öz kamil adası ilə bu argumenti tənqid ateşinə tutur və keçən dəfə göstərdi ki, bu tənqid tamamilə məqsədə uyğun deyil və bu tənqidə köməkçi tənqid kimi biz özümüz başqa bir nümunə olaraq qeyd aldıq. Amma ümumiyyətlə, hətta bizim dediyimiz tənqid də göstərdi ki, bu tənqid sadəcə əks bir belə deyək, əks bir predmet meydana gətirməklə qarşı tərəfin sözünə xələl gətirmək istəyir. Amma o qarşı tərəfin, yəni Anselmin argumentinin hansı hissəsində problemin olmasını göstərə bilmir. Hansı hissəsində problemin olmasını göstərə bilmir. Sadəcə özü digər bir predmetlə, yəni Gonilon belədir və biz də hətta Gonilonun tənqidinə təkan olaraq tənqid ortaya qoyduq, göstərdi ki, bu hardasa tamamilə məqsədə uyğun, yəni sadəcə digər bir predmet ki, Anselmin predmetinə paralel bir predmet tapdıq ki, Anselmin nəticəsini ondan ala bilmirik. Deməli, Anselmin predmetində də bu nəticəni ala bilmərik. Bu cür tənqidlər sadəcə belə deyək, hardasa topik tənqidlər sırasından sayılır və tamamilə qarşı tərəfin, yəni Anselmin istidlal argumentinin hansı hissəsində problemin olmasını göstərə bilmir. Amma bu günləri mən digər bir əsaslı tənqidlərdən birinə işarə edəcəm tarixdə və çox-çox ciddi tənqidlərdən sayılır Anselmin antoloji argumentinə ciddi tənqidlərdən sayılır və bu tənqid Almaniyalı filosof Immanuel Kant'ın tənqididir. Immanuel Kant bilənlər bilir və siz də təbii ki bilirsiniz ki, Immanuel Kant kritikal fəlsəfə əsasının demək olar ki, təməllərini quran filosoflardandır. Filosofdur, yəni kritikal fəlsəfənin əsas banisidir və Avropa və Qərb fəlsəfəsində əsas dönüş belə deyək, tarixində əsas dönüş yerinin şəxsiyyətidir və böyük əsaslı dönüş yaradıb Avropa və Qərb fəlsəfəsində. Və demək olar ki, belə hesab olunur ki, yəni tarixən
əsrlərlə belə deyək, illərlə və əsrlərlə rasionalizm və ampirizm arasında gedən münaqişəyə son qoyub, yəni öz fəlsəfəsini, yəni öz iddiası ilə bunu deyə bilərik. Həqiqətən də belədir, belə deyil, özü başqa bir məsələdir. Gərək bu Immanuel Kant mövzusunda, Immanuel Kant fəlsəfəsi haqqında araşdırarkən o haqda danışaq. Amma istəyirəm, hələlik mövqeyini göstərim ki, mövqeyi nədən ibarətdir? Yəni, Immanuel Kant hər halda Alman filosofunda, Alman fəlsəfəsində, yəni, ümumiyyətlə dünyada və xüsusilə Alman fəlsəfəsində böyük yer tutur və belə bir şəxsiyyətdir ki, ümumiyyətlə fəlsəfə aləmində və elm aləmində dünyada Kantdan qabaq və Kantdan sonra ki, dünyanı yəni, bölüm edə bilir, özündən qabaq və özündən sonraki bir vəziyyətə bölə bilir. Kantdan qabaq müəyyən bir tərz təfəkkür və Kantdan sonra müəyyən bir tərz təfəkkür meydana gəlir. Immanuel Kant ciddi bir tənqidlə çıxış eləyir və tənqidi bundan ibarətdir. Mən iki formada Kantın tənqidinə işarə edəcəm. Çox-çox xahiş edirəm ki, diqqətlə məsələni izləyək və çünki bu tənqidin özündə ciddi fəlsəfi məsələlər mövcuddur. Mütləq və mütləq giriş olaraq o fəlsəfi məsələlərə mən işarə eləməliyəm, ta ki, həm tənqid anlaşılsın və sonra baxaq görək, bu tənqidin özü yetərlidir, yoxsa yetərli deyil. Birinci tənqidin iki formada mən tənqidi qeyd edəcəm. Yəni, Kantın ontoloji argumentə tənqidini mən iki formada göstərəcəm. Amma birinci tənqid və birinci forma bundan ibarətdir ki, Kant deyir, bu cümlə ki, x mövcuddur. X-dan məqsəd bəllidir də. X, yəni, o elə bir mövcud ki, elə bir şey ki, ondan kamili təsəvvür oluna bilməz. Və onu biz bütöv demirik, qısa formada x-da deyirik. Elə bir şey ki, ondan kamili təsəvvür oluna bilməz, mövcuddur. Biz elə bir şey ki, ondan kamili təsəvvür oluna bilməzi x formasında göstəririk. X mövcuddur. Kant deyir, x mövcuddur cümləsi ümumiyyətlə mənasız bir cümlədir. Yəni, cümlə deyil ümumiyyətlə, cümlə deyil. Hər hansısa bir argument mütləq və mütləq azından cümlə olmalıdır. Yəni, azından iki cümlə olmalıdır. Yəni, əslində, argument ümumiyyətlə azından iki cümlədən təşkillənməlidir. Amma bu cümlənin özü ki, Anselm qeyd edir, Anselm deyir, x mövcuddur. Bu cümlə ümumiyyətlə cümlə sayılmır. Və nəyə görə cümlə sayılmır? Ümumiyyətlə Kant vücud predikatlı belə deyək, cümlələri cümlə saymır. Amma bunun üçün mən girişə ehtiyacım var. Bir neçə fəlsəfi məsələləri araşdırmalıyıq ki, bu məsələ yəni, tənqidin özü yer tutsun hələm tənqidin özü. Bəs deməli, tənqid özü özlüyündə məlumdur. Tənqid bundan ibarətdir ki, Anselm deyir, x mövcuddur. Təbii ki, bu bir argumentin nəticəsidir də. Hər hansısa bir argumentin nəticəsidir. Kant qeyd edir ki, ümumiyyətlə, nəticə cümlə olmalıdır da, tanki nəticə kimi biz bunu qəbul edək. Nəticənin nəticə hər hansısa bir hökm olmalıdır, yəni bir xəbər olmalıdır ki, filan A, B-dir, X mövcuddur. Halbuki X mövcuddur, cümlə deyil. Əslində, Kanta görə X mövcuddur, X mövcuddur formasında deyil, cümlə formasında X mövcud, mövcud X. Budur. Kant hesab edir ki, X mövcuddur, cümlə deyil. Əslində, X mövcuddur, budur, mövcud X. Mövcud X hər hansı bir şey anlatmır ki bizə. Amma nəyə görə o belən çiğnədir? Yəni, Kant necə baxır məsələlərə? Mən bir neçə girişlə söhbətimi
istəyirəm dəqiq edim və yəni Kantın tənqidini anlada bilim, yerinə salım. O da bundan ibarətdir ki, ümumiyyətlə cümlələr fəlsəfədə belədir. Cümlələr iki yerə bölünür. Hər hansısa bir cümlə iki yerə bölünür. Bəsit cümlələr və mürəkkəb cümlələr. O birinci girişim budur. Bəsit və mürəkkəb cümlələr. Bunu mən genişliyi ilə İslam fəlsəfəsi söhbətlərində də bəhs etmişəm. Orada iştirak edənlər bilirlər mən nədən danışıram və danışacağım. Və orada iştirak etməyənlər də olsa ora müraciət edə bilərlər. İslam fəlsəfəsi dərslərinə müraciət edə bilərlər. Və yaxud da ki, indi də hal-hazırda bir azca da olsa işarə edib nəticə alacağım. Cümlələr ümumiyyətlə ya bəsitdir, ya mürəkkəbdir. Bəsit və mürəkkəb cümlələr məqsəd nədir? Bəsit cümlələr vücud predikatlı cümlələrdir. Mürəkkəb cümlələr vücuddan başqa olan sifətləri ehtiva edən cümlələrdir. Nə deməkdir? Yəni, hər hansısa bir cümlə, hər hansısa bir cümlə təbii ki, subyekt və predikatdan ibarətdir. Və ərəblər buna mövzu və məhmul deyirlər də. Yəni, hər hansısa bir cümlə müəyyən bir mahiyyət və sifət, zat və sifətdən ibarətdir. Mən bu sifətlər, sifətlərə məhmul deyirəm, sifət deyirəm, rahat olsun, yəni bir araya gələ bilək məsələnin anlamında. Mən bu sifət deyirəm, o hər hansı bir subyektə isnad verilən o xəbərə sifət deyirəm, predikat deyirəm, məhmul deyirəm. Və bu sifət, qoy sifət adı ilə deyim, daha bəlli olsun, rahat olsun. Bu sifət ya vücuddur, ya vücud mövcudluqdur və yaxud mövcudluqdan başqa bir şeydir. Məsələn, mən deyirəm ki, insan mövcuddur, yer mövcuddur, sən varsan, mövcudluq var, öz deyil, Azərbaycan tam belə bizim ara söhbətlərdə işlətdiyimiz formada qoy misallar. Varsın, sən varsın, kitab var, yer var, göy var. Baxın, bütün bunlar cümlə olaraq mən qeyd edirəm və bütün bu cümlələrdə siz diqqət edirsiniz də, bütün cümlələrin o xəbəri, son belə deyək, kəlmə, mübtədayə isnad verilən o xəbər var kəlməsidir. Mən deyirəm, fincan var, kitab var, planşet var, məsələn, kompüter var. Mən varam, sən varsan və s. və ilaxır da mən dönə-dönə bu misallardır. Aydın məsələdir. Yəni, baxın, var kəlməsini mən isnad verirəm hər hansısa bir subyektə, hər hansısa bir mübtədaya, Azərbaycan dili ilə desək, mübtədaya və bu növ cümlələrə bəsit cümlələr deyilir. Bəsit cümlələr deyilir. Yəni, nə deməkdir bəsit cümlələr? Bəsit, yəni, ən əvvəl hər hansısa bir şeydən, hər hansısa bir hadisə və yaxud obyektin xəbərini vermək istəsək, o xəbərin ən birinci başlanğıcı varlandı da. Yəni, ən əvvəl deyirik ki, bu var. İndi sonra, var olandan sonra, məsələn, mən deyirəm, dəftər var, kitab var. İndi kitab ki var, bu kitab hansı kitabdır? Məsələn, riyaziyyat kitabıdır, fizika kitabıdır, kimyadır, ilahiyyatdır. Məsələn, fəlsəfədir, məntiqdir, nəvin biologiyadır, zor. Məsələn, və s. və ilaxır. İndi bu kitab ki var, var olandan sonra müəyyən. İndi bu kitabın var olmasını bildirən cümləyə bəsit cümlələr deyilir. Var olma mərhələsindən sonraki sifətləri ehtiva edən cümləyə mürəkkəb cümlələr deyilir. Bu qədər sadə, rahat. Yəni, mən varam, əvvəlcə buna deyilər, mən varam. O bir tənə cümlədir, mən varam. Buna deyilər bəsit cümlələr. İndi deyilər mən ki, varam, məsələn, indi var olan mən, yəni mən indi danışıram, sizinlə söhbət edirəm, kitab oxuyuram, işə gedirəm, evə gəlirəm,
maşına minirəm. Məsələ belə axı. Gündəlik. Yəni bunlar digər bir. Yəni deməli bu sifət əgər vardan ibarət olsa buna bəsit cümlələr deyilir. Vardan başqa ümumiyyətlə hər hansısa bir sifəti mən cümlədə işlədirəm. Sonra mürəkkəb cümlələr deyilir. Bunun mənası budur ki, bizim xarici aləmdən, real aləmdən, obyektiv aləmdən ünsiyyətimiz və təbii ki, ünsiyyətimiz o hökmdən ibarətdir, hansı bir cümlədir. O real aləmdən bizim ünsiyyətimizin başlanğıc nöqtəsi bəsit cümlələrdir. Bəsit cümlələrdir. Yəni, mən bəsit cümlələrlə mən real aləmdən münasibəti başlayıram. Əvvəlcə, hər hansısa bir həqiqətin var olub olmamasından, bir reallığın, bir şeyin var olub olmasını mən bilirəm, sonra onun haqqında hər hansısa bir hökm yürüdürəm, təbii ki. Yəni, əgər var olub olmasını bilmirəmsə, hökm yürütməyin mənası yoxdur ki. Gərək, yəni, var olmasından danışmış, sonradan digər hökmlər də onun ardıcı gəlsin. Bəs deməli, ən əvvəl fəlsəfədə, belə, Kantda da belədir. Yəni, qərb fəlsəfəsində, Avropa və xüsusən Immanuel Kantda da bu cümlələr var. Yəni var predikatlı cümlələr vardan başqa digər sifətləri ehtiva edən cümlələr. Bu birinci giriş ki, bu bir məsələ. İkinci məsələ bundan ibarətdir ki, bu bəsit cümlələrlə mürəkkəb cümlələr arasındakı müqayisədə bu iki cümlədən aya hər ikisi cümlədir, yoxsa bunlardan biri ancaq cümlədir. Təbii ki, bunun hər ikisi cümlədir. Yəni, Kanta qədər, İslam fəlsəfəsində də belədir. İstər ampristlər, istər rasionalistlər, hamı hesab edir ki, var predikatlı cümlələr, var sifətli cümlələr, mövcud sifətli cümlələr, varlığı və mövcudiyyəti anladan cümlələr cümlədir. Propozisiyadır. Və təbii ki, cümlə kimi biz onunla münasibətimiz bu cümlələrlə cümlə formasındadır. Amma bu bir nəzəriyyə, amma Kant hesab edir ki, var predikatlı cümlələr cümlə deyil. Bu Kantın nəzəridir. Kantın özünə xas fikridir. Var xasiyyətli, var sifətli. Yəni həmin bu dediyimiz cümlələrdə yer var, göy var, kitab var, mən varam, sən varsan. Bunlar Kant hesab edir, bunlar cümlə deyil. Bunlar cümlə sayılmır. Təbii ki, baxın, nə baş verir? Əgər cümlə deyilsə, əgər hər hansısa bir hadisəni və yaxud formanı cümləlikdən biz çıxarırıqsa, əgər cümlə olmayandan sonra, təbii ki, biz onun haqqında hər hansı bir fikir irəli sürə bilmərik. Fikrin irəli sürülməsi cümlə haqqındadır da. Yəni, bir şey haqqındadır ki, o şeyin bir mübtədası olsun, bir xəbəri olsun. Azərbaycan dili formasında desək. Yəni, mövzu olsun, məhmul olsun cümlə. Yəni, mən deyirəm, məsələn, mən əgər desəm, məsələn, masa. Yaxşı, indi masa. Mən masa deyirəm, bu hər hansısa bir şeyi anlatmır ki. Əyən bir şeyi anlatmır. Heç bir şey mənə anlatmır. İndi var, yox, heç nə anlatmır. Yəni, Kantın mən izahındayım, amma Immanuel Kant hesab edir ki, mütləq və mütləq hər hansısa bir məlumat cümlə formasında olmalıdır. Və cümlədir ki, bizə məlumat ötürür. Əgər bir şey cümlə olmasa, məlumat bizə verməyəcək. Və əgər bizə məlumat vermirsə, onun nəticə hesablamağımız məqsədə uyğun deyil ki.
nəticə sayma. Mən deyirəm bu nəticədir. Hər hansısa bir şeyin nəticəsidir, hər hansısa bir argumentin nəticəsidir. Nəticə mənə məlumat verməlidir də. Yəni qabaq bu məlumatım yox idi. İndi yeni bir məlumat mənə verməlidir. Kant hesab edir ki, var xasiyyətli, yəni var sifətli cümlələr, mövcud sifətli cümlələr məlumat vermir mənə. Yeni bir məlumat vermir mənə. Ona görə, indi hələm dəlilinə işarə edəcəm. Ona görə Anselmin ontoloji argumenti argument deyil. Nəyə görə? Çünki Anselm yeni bir məlumat bizə verməyib ki, deyib, X mövcuddur. X mövcuddur, elə bildir ki, masa. Qutardır. Elə bildir, fincan. Kəlmə, yer, köy. Nə oldu ki, yəni? Deyir, X mövcuddur, çünki mövcud sifətli cümlələr bəsit cümlələrdir. Mürəkkəb cümlələr bizə məlumat verir. Mürəkkəb cümlələr bizi məlumatlandırır. Əgər cümlə bəsit olsa, bəsit cümlələr də məlum oldu bu termin. Bəsit cümlə, yəni mövcud xarakterli cümlələr. Əgər cümləmiz bəsit olsa, yəni sifət vücuddan ibarət olsa, müəyyən bir məlumat verir. Ümumiyyətlə, cümlə deyil. Cümlə deyil və Anselmin də X mövcuddur argumenti, X mövcuddur nəticəsi ontoloji argumentdən qaynaqlanır, cümlə deyil. Deməli, bu argument kökündən mənasızdır, yersizdir. Amma Kantın bəsit cümlələri cümlə bilməməsinin əsas argumenti nədir? Nəyə görə bəsit cümlələri cümlə bilmir? Qoy, bunu da qeyd edəyib. Məsələ aydındır ya, amma hər halda gerək Kant dəlilləndirsin ki, nəyə görə? Belə baxanda axı cümləyə oxşuyur. Mən deyirəm, mən varam. Bir dənə, necə deyərlər, mənası bitmiş cümlədir və mən bu cümləni eşitdiyirə tamamilə müəyyən bir məlumatla məlumatlanıram ki, yoxluğumdan fərqli bir mənadır da ki, mən yoxam, deyil, mən varam. Cümləyə oxşuyur. Nəyə görə Kant hesab edir ki, bəsit cümlələr cümlə deyil. Baxın, Kantın dəlili bundan ibarətdir ki, Kant hesab edir ki, bəsit cümlələr cümlə deyil, çünki vücud əslində subyekti, yəni predikat, əgər vücuddan ibarət olsa, bu predikat subyekti təkrar eləyir. Əgər predikat subyekti təkrar etsə, bu tautoloji cümlələrdir, yəni özünü təkrar edən cümlələr, eynilik, sifət öz subyekti ilə eynilik təşkil edir. Sifət həmən subyektdir. Mən elə bil təkrar edən masa, masadır. Masa, masadır. Mən deyəndə masa var, əslində elə bil deyirəm masa, masadır. Masa, masadır. Elə bilirdim də, tək masa deyəndə də elə məlumdur. Masa, masadır deyəndə bu da müəyyən bir mənanı mənə vermir. Kant hesab edir ki, vücud sifətli cümlələr, vücud sifətli cümlələr bizə məlumat vermir. Nəyə görə məlumat vermir? Əslində, məsələn, deyirəm ki, mən bu masa mövcuddur. Yəni, demək istəyirəm ki, bu masa nə deməkdir bu masa? Yəni, mövcud masa. Yəni, bir deyirəm, mövcud masa mövcuddur. Baxın, yəni, bu formada Kanta da biraz haqq veririk də. Gəlin, indi çünki Kantın müdafiəsindəyik. Gərək göstərə bilək ki, Kant nəyi demək istəyir? Yəni, sıradan sadə məsələ deyil ki, bax, gör, məlum məsələni inkar. Yox, məlum məsələni inkar eləmir. Tamamilə dəyiliyinə varır Kant. Kant deyil, mən deyəndə ki, bu masa, indi mənim qabağım bu masa mövcuddur. Yəni, bu masa nə demək bu masa? Yəni, mövcud masa da. Yəni, mövcud masa mövcuddur. Yaxşı, mövcud masa mövcuddur. Mən deyəndə elə bu masa, da hamı bilir də bu masa, yəni mövcud masa da. Təzdən mövcud deməklə mən sizə nə kimi yeni məlumat verdim? Yeni məlumat vermədim ki. Ona görə hesab edir ki, bu masa mövcuddur cümləsi əslində mövcud masa deməkdir.
mövcud masa da cümlə deyil. Əgər cümlə deyilsə, təbii ki, argumentə də sığışmır. Argument cümlədən ibarət olmalıdır. Argumentin nəticəsi də ola bilməz. Argumentin nəticəsi cümlə formasında olmalıdır. Argumentin nəticəsi cümlə formasında olmalıdır da, mən istəyirəm ki, necə deyərlər, fikirdə bitmiş cümləni mən sizə anladım. Bitmiş cümlə, yəni müəyyən bir formada bəlli olmalıdır. Baxın, mən bu cümləni deyim, söhbətimi tamamlayım, qalsın gələn dəfəyə. Bu çox ciddi mövzudur ki, Kantın dəlili, baxın, bundan ibarətdir. Kant bu dəlillə çıxış eləyir. Amma bu dəlil hansı nə qədər məqsədə uyğundur, məqsədə uyğun deyil. Bunun haqqında inşallah gələn dəfə söhbət edərik.